Adımilik süpetler 23. kısım Kırış söz ve xulası Kırış söz 2010 yıldaki bir cümle günü düştüğün kiyin, mən işleydiğen idare GPL'deki mən katınşıvatkan bir projektinin başlığı mağa. Erkin, aldığımızdaki düşenbi günü bizden projektinin közden keçirdiğen bir moyum yığın var. Şu yığında doklat kıldığanğa mağ bir kançı PowerPoint bitkilediğen neticiler gerek idi. Sen onu düşenbi geçe tayarlap birerlersen mu? Bu yığınğa NASA'nın baş ştabıdaki Muşu projektki mesul xadımlarım katnışatdı dedi. Mən bu işinin nait moyumluğunu es kılıp, onunğa mən ədi öyde işləp bu işini pütürüp birey dəb cevap verdim. Ədisi, mən kompüterimni öyden idardaki kompüterlağı uğulab, zörür hesablaşlarını kılışkı urunup baksam, süratnin astılığıdın işçim nait püşüp getdi. Şunan bilen aşu şembe günü 45 kilometr yol yürüp, idarı gibi bir gün işlep, o işlerini püttürdüm. Düşembe gündeki yığında bizden projektinin başlığı mən tayarlıgan məzmullarını doklat kılıştım burun. Mən hazır doklat kıldığan məzmullarını Erkin Sıdıq şembe günü aram almay işleş arqılıq tayarlap berdi. Şuna aldı bilen mən onunla rahmet etmeyen dedi. Bu qıtımkı yığından moyumluğu bilen siliştirganda, menin kılgınım 10 çuvala çoğun işime emes bulup, başlıqımdan meni bu yığında alaydı tılgı ilişinin hiç kandak haciti yok idi. Lekin o, vaqtının kançilik kıskılıkı karmay, menin tökbemni köpçilik aldıda aşkar itirap kılış noktası da durup, meni tılgı aldı. Mən özəmnin Amerikadaki Ali Mektəb və şirkət hayatımda bundaq işlərini köp qıtım uçurattım. Başlıqla özünün qol astıdaki kişilərinin töpüsünü ayrım və köpçülük aldı da aşkar itiraf qıladı. Bu nəmə üçün biləmsiz? Bunun səbəbi bu başlıqla yaqı liderlərinin əmmisi, liderlik ilmədə məxsus tərbiyə körgənlər bulub, yuqırqıda qılışının insan psixologiyası da intayın moyumluqını, ulanın həmmisi oxşaş dərcədə bildiğallıqıdındır. Mən hazırgıç yazgan maqallarımda arzu, nişan, gaye, gayını riyallıq aylandırış, şirket başqırış, dayi və muhabqiyyat qatarlıq bir qatar məsələ üstüdə bir azdan toxtaldım. Hazırgıç toxtalmağan ilmi uqumlarının biri liderlik ilmidin ibarət. Amerika qatarlıq ғərb əllərdə bu ilim naiti kəngri umumlaşqan bulub, mən Amerikadaki bir qanç şirkətlərdə injiner və başlıq bulub işləş cəryanıda başqırış və liderlik doğrusudaki məxsus korslağa bir qanç qıtdım qatnış baxdım. Özəmnin mülçərlişcə, uyğurlar hazırgıcə bu ilimğa ançı etivar berib getəlmədi. Şunlaşqı bu ilimnin küçüdümü önümlük paydalanalmadı. Bir millətnin güllənişidə yetərlik sandıki liderlik bilimlərini bildiğən həm də onu ünümlük işiltəliydiğən kişilərinin buluşu en tayin moyum rol oynaydı. Həm meylənin xəvirdə bulğındak, hazır vətən içi və sırtıdki uyğurla cəmiyyətdə liderlik bilimi və liderlik maharatının yetərsizliki səbəbidin 101 vatqan naçar əhvallamı en tayin köp. Şunlaşqı mən məzgür maqalıda John Maxwell'nin bir liderdə çoxun buluşq degişlik 21 süpət degen kitabıdaki məzmullarını qısqıca tonuşdurup ötümən. Umumlaşdırıp etkanda liderliknin mundaq iki tərbi bar. Onun biri hər bir kişinin öz-özüge qartılgan liderlik ixtidari, yeni bir bolsa başqıla qartılgan liderlik ixtidari. Hər bir adamın oxşumağan sandiki güzel arzuları, nişanları və qayları bar boludu. Şundaqlı köp sandiki kişilər özünün təpəkkür dünyasıda aşu güzel arzu, nişan və qayiləni, əməl qaşırğan vaqtdiki mənzirləni körüb duruşqa, aşu çağdiki əhvallar doğrusuda xiyal qılışqa mayır kilidu. Ondaqda özünüz bilən sizin güzel arzularınızın otdırsını ayırıp durğan nərsə nemi biləmsiz? O sizning liderlik iqtidoringiz. Liderlik iqtidori sizning boshqalarni unumli yetaklab mengishingiz uchun kam bo'lsa bo'lmaydi.
Şundaqlı sizden öz qayınızını əməlga şürüşta kəm bolsumu həm bolmaydı. Şunlaşqa, məyli siz başqa bir qrup adamlarını başqırdıqan, ya ki ulağı yetekçilik qılıdıqan bir rəsmi başlıq, ya ki bir rəsmi lider buluğun bolman, məzgür maqalını çoxun bir qıtım oqıp çıqın. Lider ya ki başlıq degen atalğının özü dolu körünüp durğını dək, bir qrup adamlarını başqırdıqan, ya ki ulağı yetekçilik qılıdıqan bir rəsmi başlıq, ya ki bir rəsmi lider üçün bu maqalıdı tunuşturulduğun məzmun teximi moyum. Bir rəsmi liderinin layaqatlik lider bolalığan bolalmağalıqını ölçeydiğen bir moyum ölçem, başqılarının onunğı özlükidin əgişini xalaydıqan xalımaydıqalıqıdındır. Eğer siz yetekçilik ya ki liderlik kılsınız, ama sizge hiç kim ägeşmese, o aldı sizden kılgınınız başkalarını yetekləp meniş bolmasdın, yalğız yol meniş boludu. Şunlaşqa, eğer siz birer şirket kurgan, kurmaqçı bolgan, ya ki birer təşkilat ya ki şirkette məlum bir dərcetki bir başlıqlıq rolunu alğan birisi bolsınız, bu maqalını çoxun bir qetim oqıp çıqın. John Maxwell Efendi bütün dünyadaki hazırgıç yaşayan uluğ lider ya ki dayılarını tətqiq qilib, ulanın hemisinin məzgür maqalada tunuşturulduğun 21 süpətki iyi işkəlligini yekunlap çıqqan. Bu 21 süpət haqqıdaki bilimle sizden haqiqi turda ünümlük yetekçilik qiladığan və kişiler əgişisini istəydiğan bir lider buluş üçün hazırlamısınız bulmaydığan kişilik xarakterlər bilən tonuşup çıxış, ulanı tərəqqi qıldırış və ulanı toğırlaş üçün naiti zor yardım qılalaydı. Liderlik bilimlerini biliş bilen onu əməliyyatı qolunub, muhabqiyyətlik liderlik qılış ayrım-ayrım iki iş. Jarayan qonuniyatining ko'rsatishicha liderlik hargizmo bir kunning ishchidili yetilmaydi. Balki u har kuni az-azdan taraqqi qilib yetiladi. O'zingizni liderlik bilimlarini biladigan bir odamdan real dunyoda muvaffaqiyatlik liderlik qila oladigan birsiga aylantirishdagi ochqoch sizning kishilik xarakteringizdan iborat. Sizning kishilik xarakteringiz ya ki xarakter cəhətdiki süptiniz, sizin liderlik iqtidarınızını hərəkətki kəltürüb, onu küşküvətki iyi qılıdı. Ya ki bolmasa, o sizin muhabqiyyət yolunuzunu tosup qoydu. Bir adamın önümlük lideri buluş, bulalmaslıqını, onun işki cəhətdə qandaq adam işkəlligi bəlgiləydi. Başqış qılıb etqanına, liderlik adamın işçidən sırtıqı qırab tərəqqi qılıb yetilidi. Eğer siz içki cahatı bir layaqatlik lider bulalaydıkansız, taşki cahatı mu özünüz arzu kılgandak liderlerinin bir bulalaysız. Şunlaşka, eğer siz liderlik baldıqının en yukur pəllisi çıxmaqçı buladıkansız, çoxum özünüzde ya ki özünüzden içki dünyasıda muş maqalıda tonuşturuladığan 21 süpətini yitildirin. Eğer siz şunda kılalaydıkansız, siz bu dünyadaki başka her kandak işini kılalaysız. Kitabının abdor doğrusu da. Bir liderde çoğun buluşk degişlik 21 süpət degen kitabının abdorunun ismi John Maxwell bulup, mən bu abdor haqqıda özəmnin gay tikləşinin 10 ölçümü degen maqalısıdımı azıraq düşünce bərgən idim. Maqalının toluq bolşığı kapalatlıq qilish üçün oxşaş düşüncini bu yergimi kirgizip qoydum. John Maxwell Efendi bir xalqaradi itiraf qilingan lider şunaslıq mutxassisi, nutuq sözlügici və abdurdur. O 50 parçadan artıq kitab çıxargan bulub, ulanın kopiyasıdan hazırgıca 16 milyondan artıq setilgan. Dünyadaki 2 milyondan artıq liderlərge tərbiyeləş kors açqan. O liderler tava orulladın dünyadaki en muhabqiyyatlik 500 Fortune tizimlikidiki şirketler, her qaysı ellerinin hükümetleri, Amerikanın harbiy akademiyası, Amerikanın memleketlik import birleşmeleri ve BDT'ni öz işçiga alıdı. John Maxwell Efendi birkaç mulazimet şirketlerini kurgan. Onun liderliknin ağdırıp taşlıqılı bolmaydıgan 21 qanuniyeti, özünüzden işçideki liderlikni yetildirin ve bir liderde çoğun buluşuq degişlik 21 süpət degen 3 parça kitabının her birisi 1 milyon nusxıdan köprak setilgan.
axırqı söz. Şunda qılıb 1 litrdi kəm bolsə bolmaydığan 21 sifətinin tonuşdurulışı müş yerdə axırlaşdı. Mən hazırgıç yazğan dahi və liderlər toğrısıdakı məqallardan yenə ikisi var. Ulanın biri dahi və liderlik nəzriyəsi toğrısıda umum düşüncə. Yenə bir bolsa, onların dahisi Attillah və Attillahizm bulub. Əgər siz ulanı texi oxub baxmağan bolsanız, hazır ulanı bir qıtım oxub beqişinizni təşəbbüs qılmən. Mənim düşünüşümcə, qərb əllərdiki birər şirkət, ya ki təşkilat başqırışını ünümlük elib mağalmıqan, ya ki birer eğir kırzıskı tüçkəlgən vaqtta mutxəssislərini təklif qılıb, öz şirkti ya ki təşkilatının barlıq başlıqlarına qarta bir qanç gün liderlik ilməqqədə məxsus tərbiyyiləş elib bardı. Andın yoluqqan məsləni əl qılışqa başdan başlap qayt atlanıdı. Həm də məsələni aşı arqılıq həl qılıb, davamlıq alğı qarab ilgirləydi. Mən hazırqıca köp qıttım təkidləginimdək, bir işini qılışdı ki, ən doğra və ən ünümlük usul, ilmi usuldan ibarət. Şunlaşqa vətənimizdə şirkət qurğan və şirkətlərdə birər başlıqlıq rolunu alğan barlıq qeyrindaşlardın özlərini yuqırqı 21 süpətinin ölçümü boyunca bir qıtım bahalab beqişini ümit qılımən. Əgər xalısınız özünüzdəki hər bir süpətkə 0-dən 10 arlıqda bir nomor berib, 21 süpətinin əmmisi berilgən nomorlarını qoşub, çıqqan nəticini 100-gə köpəytib, 21-gə bölüb körüb beqin. Bu sizdə 21 süpətdən qanç pirsənt barlıqını körüstüb berdi. Bir xizmət vəzifisigə bir qanç kandidatlardın birini tallaşda muşu usulunu qollansa, o naiti yaxşı ünüm berdi. Əgər sizdə süpətlərinin bəzilər kam, ya ki yetərlik əməs bolsa, ulanı hazırdan başlap yetildiriş, ya ki sizdə barlarını qutquzub qiliş mümkün mü? Bu əxtimu oylanı peqin. Uyğur şirkətləri bu 21 süpətinin tizimlikini bir çon qayğazgi besib çıxırıb, onu başlıqlar yığın açıdığan məclis xana temiğa çaplap qoysa, onun önümü mu naiti yaxşı boludu. Mümkün bolsa bununğa qoşub oylaşdın altı qalpığını mı şundaq qılıb qoyun. Mən məzkur maqalının 5-də tilğalğınımdak hər bir adam aldı bilən özü üçün lider boludu. Əgər xalısınız, gərçə siz başqalar üçün bir rəsmi lider bolmasınız mı, yuqurdakı usul boyunca özünüzdəki 21 süpətə bir qıtım nömr qoyub öz özünüzni bir qıtım bahalab beqin. Bir adamda aşı süpətlərdən köprəyəgi bar bolsa, şünç yaxşı buluduqallıqı həmimizgə ayan. Şunu bolsa, özünüzdə kəm bolğan, ya ki kəmçil bolğan süpətlərini toluqlaş yoludumu tırş beqin. Bu 21 süpət bilən yuqur dərcilik nəzriyə səviyyəsədə turub, sistemili qalda tunuşub çıxışım, minin mu bu qıtım tunç qıtım bolub hesablanıdı. Bıraq bu qıtım tunuşturğan məzmunla, ya ki nəzriyəvi ufqumla mən üçün anç yad duyulmadı. Bu süpətlə mənin hazırqıç bolğan hayatımda intayın halqlıq rol oynıqan desəm artıq getməkdi. Uyğurlar hazır intayın halqlıq tarixi bir dəvrdə yaşavadıdı. Uyğurlar üçün ümit varlıq və icabi posisiyanın qımmeti barğansır ösüb menvadıdı. Onun qıbolğan ihtiyac barğansır küçüyüb menvadıdı. Ümit insanlarda bar bolışqı tegişlik ən moyum hissiyat. Ümit bolmaydıkən biz öz hayatımızni axırıqca davamlaşdıralmaymız. Uyğurlarının ümit varlıqını saqlap və küçəyitib minişdə hər bir lider, hər bir əqil igisi, hər bir bilim igisi və hər bir təpəkkür igisinin baş tartıb bolmaydıqan məsuliyyəti və məcburiyyəti bar. Məzkur maqaləmni Amerikalıq danlıq paylasıb və basketbol terneri John Wooden'nin bir qanç hikmətlik sözlər bilən axırlaşdırmən. Mükəmməllik. Mükəmməllik mümkün emas. Biroq mükəmməllikə yetiş üçün bütün küçü bilən tırışış bütünləy mümkün. Moyimi ən yuqur dərcədə tırışış. Baş quruş.
Yalğız başqalarının xizmətini qandaq qıladığanlıqqığılı əməs, ulanın ailəsi və qızqışlarğımı çin könlünüzdən qızqıdığan bolsınız, siz yaxşıraq əmkarlıq və yaxşıraq nəticələgə erişsiz. Ügünüş Mängü yaşaydıgan dək ügünün ətili ölüp gitidigan dək yaşan. Muabqiyet Öz xayişiniz boyunca iş görüşke əməs, ən yaxşı amalını tepişki tırışın. İşiniş Başqılağa bək işinib kəssiniz, bəzi de azar yep qalısız. Bıraq başqılağı yitərlik dərcidi işenmisiniz, həsrət içidi yaşaysız. Şadxuramlıq İndividualizm bilen realizmni birleştirip, onun qatlıq tırışçallıqını koşun. Şunda kılsınız, siz burun ümit kılgandın köp yaxşı neticilagi erişsiz. Uhtuş Eğer muhabbiq tayarlıq kılsınız, başkaladın tövərək numarı elib kalsınız mı, musabıqıda her göz uhturup koymaysız. Eğer öz kabiliyetinizden hemisini işkiseliş yolu da en yukur dərcədi tırışçallıq körsəsiniz, siz musabıqıda her daim uhtup çıksız. Maqala müşi yerde tamam. 2011 yılı 17 sentyabr.